Salam, hörmətli izləyicilər. Bu günləri demək mövzularası əlaqə bitkilər aləmi ilə tanışlıq bölməsinə, yəni ilk bölmədən 111-ci sual. Burada deyir, əsas bitki qruplarının növ sayının azalması ardıcıllığını göstərin. Artıq keçən dərsimizdə biz qeyd etmişdik ki, örtülü toxumlular 250 minə, yosunlar 55 min növə malikdirlər. Mamır kimilər, demək, 25 min, qıcı kimilər isə 11.500-ə, çılpaq toxumlar isə 750 növə malikdirlər. Burada da 111B variantı çıxır. Yəni ki, burdan B variantı cavabını seçirik. Biz 12-ci sual deyir, kök yumru və gövdə yumru. Burada diqqət olunası şey, birinci kök yumrusunu seçmək, sonra isə gövdə yumrusunu seçmək lazımdır. Kök yumruları olan burada, demək, georgindir, kök yumrularına malikdir. Bir də yer armudu isə gövdə yumrularına malikdir. Buna görə də burada C variantı edir. Yüz 13-cü sual yenə oxşar sualdır. Kök yumruları və gövdə yumruları. Burada Y variantı cavabı, yəni soğangülü və kartof. İkisi də biri kök yumru, soğangülü kök yumrularına, gövdə yumruları isə kartof gövdə yumrularına malikdir. 114-cü sual. Burada deyir ki, Şamın toxumları soğan toxumlarından fərqlənir. Şam artıq bilirik ki, çılpaq toxumludur. Bu da ki, soğan isə örtülü toxumlar şöbəsinə daxildir. B variantında görürsünüz, triploid endospermin olması ilə. Triploid endosperm yalnız örtülü toxumlar şöbəsində olur. Yəni, şamın toxumlarında triploid endosperm olmaz. Ona görə də triploid endospermin olmaması ilə fərqlənir. Burada da bu B variantı edir 114-də. 115-ci sual. Burada deyir ki, kükünar toxumları sarımsaq toxumlarından fərqlənir. Yenə də 114-lə oxşardır. Triploid endospermin olmaması ilə burada yenə cavab C variantı çıxır 115-ci sualda. 116-cı sual. Burada deyir, cədvəl 5 yetkin bitki növünün xüsusiyyətləri verilmişdir. Cədvəllə əlaqədar hansı mülahizə səhvdir? Səhv mülahizəni istəyir. Buradan biz baxırıq. Birinci, demək, rizoidi var, digər organları yoxdur. Bu da o deməkdir ki, bu yosunlara aiddir. İkinci, demək, bitki, yəni ki, A variantında görürsünüz, birinci növün bütün bədəni tallom adlanır. Bəli, çünki yosunlara aiddirsə, bu A variantı doğrudur. Demək, A variantı olmaz, yəni səhv mülahizəni istəyirsə. 2-2-də baxırıq, gövdə rizoid və yarpaq var. Rizoid varsa, bu mamırlara aiddir. Quş mamırı ola bilər. İkinci növ. C variantında dedir, ikinci növ proteinema əmələ gətirə bilər. Bəli, bunların sporlarından demək, proteinema inkişaf edir, sap şəkilli yosunlara bənziyir. Üçüncü, B variantıdır, üçüncü növ çiçək açır. Baha görə üçüncü növ çiçək açırmı? Gövdə var, rizoid yoxdur, yarpaq var. Çiçək açması üçün ən azı gərək bunun toxumu olaydı. Burada da toxuma plus qoyulmayıb. Bu, sfagnum mamırıdır, yəni ki, üçüncü, amma buradadır üçüncü növ çiçək açır. Xeyr, mamırlar çiçək açmaz. Ona görə də burada cavab B variantıdır. 117-ci sual 115-lə oxşardır. Burada bir artıq bildik ki, yosundur. 2 yenə burada mamırdır. 3 yenə sfagnum mamırıdır. 4
Gövdə var, yarpaq var, əlavə kök var, amma toxum yoxdur. Bu o deməkdir ki, bu qıcı kimilərə aiddir. Çünki toxumsuzdursa, ali bitkilərdən qıcılar idi ki, toxumsuzdur. 5-də isə toxum var. Bu həm örtülü toxumlar ola bilər, həm də çılpaq toxumlar ola bilər. 5-ci. Baha görə ki, testin davamı digər hissədədir. Deyir, 5-ci növ ancaq xemotrof yolla qidalanır. Doğru mülahizəni istəyir. 5-ci növ qeyd etdi ki, burada demək, çılpaq toxumlu və yaxud da örtülü toxumludur. Bunlar xemotrof yolla yox, avtotrof yol fotosintezlə qidalana bilirlər. A variantı, yəni 5-ci növ ancaq xemotrof yolla qidalanır, səhvdir. Bunlara fotosintez edə bilirlər. B variantında deyir, birinci növ ali bitkilərə aiddir. Birinci növ ali bitkilərə aid ola bilməz. Nəyə görə? Çünki bir dedik ki, yosunlardır. Yosunlar da ibtidai bitkilərdir. C variantındadır, ikinci növ meyvə əmələ gətirir. İkinci növ meyvə əmələ gətirir, xeyr. Nəyə görə? Çünki ikinci növdəki mamırlara aid idi. Bunu qeyd etdik. Dördüncü növ ilk cücərtisində rizoidlər əmələ gəlir. Dördüncü növ, bəli, qıcılardır. Qıcılarda rizoid əmələ gəlir. Demək, protalda bunların ilk cücərtisi protal hesab olunur. Yəni ki, bunlarda da rizoidlər əmələ gəlir. Ona görə də 117-ci sual D variantı edir. 118-dir. 50 kükünər toxumunun əmələ gəlməsi üçün maylanmada bilavasitə neçə ədəd hüceyrə iştirak etmişdir. Neçə hüceyrə iştirak etmişdir? 50 kükünər toxumu deyir. Burada diqqət etsəz, 50 kükünər toxumu deyir. Demək, kükünər çılpaq toxumludur. Çılpaq toxumlularda mayalanmada demək, bir yumurtacıq hüceyrə, bir də ki sperm iştirak edir, yəni ki erkək hüceyrə iştirak edir. Pilusdakı bir erkək hüceyrə, bir yumurtacıq, bir erkək hüceyrə, yəni spermatozoid. Nəticə cəmi, demək, 2 ədəd. Görürsünüz ki, burada, demək, hüceyrə iştirak etdi bir toxumun əmələ gəlməsində. 50 kükünər toxumun əmələ gəlməsi üçün maylamada bilavasitə neçə ədəd hüceyrə iştirak etmişdir. Burada da cavab, demək, 50 kükünər toxumun əmələ gəlməsi üçün maylamada bilavasitə neçə ədəd hüceyrə iştirak etmişdir? Cavab çıxır 100. Bu da ki, Y variantı edir 118-də. Yüz 19-cu sual, 50 ədəd xaş-xaş toxumu əmələ gəlibsə, mayalanma prosesində bilavasitə neçə ədəd hüceyrə iştirak etmişdir? Burada artıq xaş-xaş toxumunda örtülü toxumludur. Bunlarda mərkəzi hüceyrələr də, demək, bir, demək, generativ, artıq orada bilirdiniz, generativ hüceyrə özü mitoz yoluna bölünərək iki sperm əmələ gətirir. Demək, bunun üçün 2 qat mayalanma bölməsinə botanikadan baxsız kifayət edir. 2 sperm iştirak edir erkək hüceyrələrdən. Dişi hüceyrələrdən də biri mərkəzi hüceyrə olur, digərisi yumurta hüceyrə mayalanması iştirak, mayalanmada iştirak edir. Nəticədə 4 hüceyrə mayalanmada iştirak edir. 4 hüceyrə mayalanmada iştirak edir. Bunu da ki, 50-yə vurduqda cavab 200 edir. B variantı 119-cu sualda. 120 bitkilərdə olan zülallar. Bitkilərdə olan zülallar fotosintez məhsullarından sintez olunur. Bəli. Çünki fotosintezdə üzvü maddələr əmələ gəlir. Bu üzvü maddələrin digər maddələrə çevrilməsi nəticəsində sintez oluna bilər. Yəni ki, C variantında niyə olmur? Çünki xloroplastlarda bilavasitə fotosintez nəticəsində zülal əmələ gəlməz. Çünki karbohidrat əmələ gəlir. Amma burada fotosintez məhsullarında sintez olunur. O ola bilər. Bu da ki, A variantı edir. 121-ci sual. Bitkilərdə olan yağlar, demək, burada fotosintez məhsullarından sintez olunur. Bəli, burada 121-ci sualda yenə Y variantıdır. Çünki fotosintez məhsullarından qeyd etdiyi yuxarıda üzvü maddələr əmələ gəlir. Bunlardan da, demək, digər
üzvü maddələr sintez oluna bilər. 122-ci sual deyir, enli yarpaqlı meşənin neçə yarısında olan bitkilərdə mayalanmada sperm iştirak edə bilər. Sperm iştirak edə bilər. Bu da ki, birinci yarısından tutmuş ta dördüncü yarısa qədər mümkündür. Çünki ot şəkilli olan bitkilərə qədər meşənin dördüncü yarısını ot şəkilli bitkilər təşkil edir. Birinci yarısındakı ağac şəkilli bitkilər təşkil edir. O da örtülü toxumlu bitkilər də var. Dördüncü yarısında da ot şəkilli örtülü toxumlar olduğuna görə dörd yarısa qədər mümkündür. Yəni ki, 122-ci sual C variantı edir. Enli yarpaqlı meşənin maksimum neçə yarısında haploid, diploid və triploid hüceyrəsi olan bitkilərə rast gəlinir? Haploid, diploid və triploid hüceyrəsi olan bitkilərə rast gəlinir. 123-cü sual. Demək, bu da 4 yarus olacaq. Nəyə görə? Çünki 1-ci yarus, 5-ci yarus artıq qıcılardır və yaxud da mamırlar. Yosunlar ola bilər. Burada demək, triploid ola bilmir bunlarda. Yəni ki, bilirik ki, triploid xromosom dəsti yalnız və yalnız örtülü toxumlularda olur. Bu da ki, dördüncü yarısa qədər gəlir. Bu da ki, D variantına uyğun gəlir cavab. 124-də bitkinin əlamətləri verilib. Sual nədir? Sualı oxuyaq. Cədvələ əsasən hansı bitki qruplarının nümayəndələrində mayalanma su mühiti ilə bağlı olduğunu təyin edin. Yəni ki, mayalanmada su mühiti də iştirak edir. Burada baxırıq. K. Tallomu var. Digərləri yoxdur. Bu yosundur. Bunun demək, K-nı götürərik. K-nı götürərik. Və həmçinin elə baxırıq, eldə tallom var, zoğ var. Demək, eli də götürərik. El də bura aiddir. Sonra baxırıq M-ə. M-də yan köklər, yalnız yan köklər və əla köklər inkişaf edir. Bu da ki, artıq qıcıdır. Demək, KLM olmalıdır. N-ə baxaq. N-də əsas kök var. Artıq bu çılpaq toxumlulara aid olur. Çılpaq toxumların su ilə əlaqəsi kəsilib. S-də də həmçinin su ilə əlaqəsi. Çünki artıq toxum meyvə yanlığı ilə əhatə olunub. Bunun da su ilə əlaqəsi. Yəni ki, S-də örtülü toxumlar şöbəsinə aiddir. Burada demək, KLM olmalıdır. Bəli, Y variantı. 124-cü sual Y variantı edir. KLM. 125-ci sual. Burada yenə oxşar sualdır. Cədvələ görə ali bitki qrupunun nümayəndələrində mayalanma su mühiti ilə cədvələ görə hansı ali bitki qrupların nümayəndələrində mayalanma su mühiti ilə bağlıdır və yeni çox illik zoğlu bitki öz başlanğıcını bilavasitə zigotdan götürür. Bilavasitə zigotdan götürürsə öz başlanğıcını. Burada artıq zigotdan başlanğıc götürən yalnız qıcılardır. Bu da ki, M-dir. M-i seçərik cavabdan 125-ci sual. Bu da ki, B variantı edir 125-də. 126. Cədvələ görə hansı bitki qrupunun nümayəndələrində ilk dəfə çox hüceyrəlilik və cinsi çoxalma meydana gəlmişdir? Çox hüceyrəlilik və cinsi çoxalma meydana gəlmişdir. 126-cı sual. Çox hüceyrə, artıq çox hüceyrəlilik yosunlarda müşahidə olunurdu. Yosunlarda müşahidə olunurdu. Ona görə də cinsi çoxalma da yosunlarda olduğuna görə bunlarda mümkündür olsun. Yəni, hər ikisi bunlarda mümkündür. Ona görə də cavab K, A variantına uyğun gəlir. İlk dəfə bunlarda, yəni yosunlarda baş verib artıq. Çox hüceyrəli yosunlar dəstərində keçmişsiniz.
Cədvələ əsasən hansı bitki qrupunun nümayəndələrində 127-ci sual. Bu cədvəldir. Biraz deyə testlərdə ola bilsin ki, aşağı-yuxarı verdikdə biraz görmədə problem yaransın. Amma ki, siz testi qabağınızda qoysunuz, daha yaxşı olar belə vəziyyətdə. Cədvələ əsasən hansı bitki qrupunun nümayəndələrində ilk dəfə tozluq borusunun yaranması, bu bitkilərdə maylama prosesinin su mühiti ilə bağlılığını son qoyması mı? İlk dəfə tozluq borusunun yaranmasını bu bitkilərdə su mühiti ilə bağlılığına son qoymuşdur. 127-ci sualda. Artıq bunlar çılpaq toxumlularda baş vermişdi. Yəni ki, burada N olur. Cavabdakı C variantı. Bunlarda artıq çılpaq toxumlularda bilirik ki, mayalanma sudan əlaqəsini kəsib və tozcuq borusundan mayalanma prosesi gedir. Köklərin generativ orqandan əmələ köklər generativ orqandan əmələ gələ bilər. Demək 128-də ardıcda toxumdan əmələ gələ bilər. Bəli, generativ orqandır. Topulqada da yenə toxumdan əmələ gələ bilər. Üçü də götürürük. Demək burada 2 3 128-də B variantı çıxır. Generativ orqanlar əmələ gələ bilməz 29-cu sual. Burada plandır. Əmələ gələ bilməz, yəni planda toxum olmur, düzdür. Qatır quyruğunda da toxum olmur. Bu da ki, 1-4 edir. Bu da 129-da C variantına uyğun gəlir. 130. Erkək qametləri spermatozoidlər olan bitkilər 130-da. Bunlar hərəkətli, spermatozoidlər hərəkətli olur. Ona görə də 130-da hərəkətli olanlar da mamırlar və qıcı kimilərdədir. Bura ona görə sfagnum 1-2, bir də ki plan 1-2-5. Cavab A variantı olar burada. Spermlər olan çılpaq toxumlular və örtülü toxumlarda baş verir. Bu da ki, demək, 131-də 3 ola bilər, 4 ola bilər, 6, 7, 8, 3, 4, 6, 7, 8. Bu da ki, 131-də B variantına uyğun gəlir 131-də. 4 qamətləri spermlər olan bitkilər yenə yuxarıdakı ilə oxşardır. Yenə hərəkətsiz olanlar. Burada dedik ki, çılpaq toxumlu və örtülü toxumlu bitkilər aiddir. Burada artıq sfagnum qatır quyruğu görürük ki, biri mamırdır. Qatır quyruğu qıcılara yəni daxildir. Qatır quyruğu kimilər. Burada şam çılpaq toxumludur. Bəli, spermlər adlanır. Sərv çılpaq toxumlu, yəni ki, bunların hərəkət orqan spermlərinin erkək hüceyrələrinin hərəkət orqanoidləri yoxdur, amma qatır quyruğunda və sfagnumda bunlar hərəkət edə bilirlər. Ona görə bunlar spermatozoid adlanır. Amma digərlərində spermatozoid yox, sperm adlanır. Burada demək 3 4 6 7 8 3 4 6 7 8 bu da D variantına uyğun gəlir 132-də. 133 cədvəldə ayrı-ayrı bitki qruplarına aid bəzi cəhətlər verilmişdir. Cədvələ hansı bitki qrupunun nümayəndələrində maylamada iştirak edən qamətlərin hər ikisi hərəkətli ola bilər. Hər ikisi hərəkətli ola bilər. Bu yosunlarda olur. Hər ikisi hərəkətli. Ona görə də məsəl üçün el mamırdır. Mamırlarda mamırdır, bəli. Mamırlarda erkək hüceyrə hərəkətli olur, dişi hüceyrə hərəkətli olmur. M qıcıdır. Bunlarda demək, yenə erkək hərəkətli olur, dişi hərəkətli olmur. Amma NS biri çılpaq toxumludur, birisi örtülü toxum. Bunların da heç biri hərəkətli deyil. Burada da yalnız K olur. K-dakı D variantına uyğun gəlir cavabımızda. 134-cü sual. 134-də cədvələ görə hansı bitkinin ilk dəfə meyoz və cinsi çoxalma meydana gəlmişdir?
meyoz və cinsi çoxalma meydana gəlmişdir 134-də. Bu da ki, artıq bilirik, cinsi çoxalma meyoz prosesi baş verir. Elə yosunlarda bu proses baş verir, cinsi çoxalma. İlk dəfə meyoz və cinsi çoxalma elə yosunlarda əmələ gəlmişdir. Ona görə də C variantına uyğun gəlir 134-cü sual. Cədvələ görə hansı bitki qrupunun əksər nümayəndələrində həm dişi, həm də erkək qametlər hərəkətsiz olur? Artıq bunun bayaqları qeyd etdik. Çılpaq toxumlular burada N-dir, biri də ki, S-dir. Artıq görürsünüz, yəni ki, bunun hər ikisində, yəni ki, xlorofil, zoğ, əlavə kök toxum mövcuddur N-də. S-də də xlorofil, zoğ, əlavə kök toxum və dişicik mövcuddur. Artıq bunlar, yəni toxum və dişicik mövcud olması bunun çılpaq örtülü toxumlu olduğunu, N-in isə toxumun olması artıq bunun çılpaq toxumlu olduğunu göstərir. Ona görə də cavab NS olanı seçirik. Bu da ki, Y variantına uyğun gəlir burada. 136-cı sual. Şeh çiçəyi, latreya və şampinyon üçün ümumi əlamət. Bunlarda, bəli, Y variantı, hər üçü hazır üzüm maddələrdən istifadə edir. Şeh çiçəyi də, latreya da, şampinyon da bunların hər üçü, demək, üzüm maddələrdən istifadə edirlər. Bu da ki, Y variantına uyğun gəlir. 137-ci sual. Şeh çiçəyi, latreya, şampinyon üçün ümumi əlamət nədir? Heterotrof yolla qidalanma qabiliyyəti, bəli, hər üçündə mövcuddur. Hər üçündə latreya heterotrof parazitdir, bilirik. Şampinyon artıq yeməli göbələkdir, amma ki, yenə saprofitdir. Şeh çiçəyi də həmçinin həşəratla qidalana bilir. Ona görə də Y variantı seçilir. Nümayəndələrində ölü hüceyrələrin sayı nisbətən az olan əsas bitki qrupu A variantı olacaq. Nümayəndələrində ölü hüceyrələrin sayı nisbətən az olan yosunlarda ölü hüceyrələr demək olar ki, olmur. Bu da ki, A variantına uyğun gəlir 138-də. 139. Əgər alma bitkisinin gövdəsində yarpaqların sayı yarğanotu bitkisinin çiçəyində olan ləçəklərin sayına bərabərdirsə, buğumların sayını hesablayın. Yarğanotu da ki, xətçəklər fəçələsidir. Xətçəklərdə də 4 ədəd ləçək olur. 2 4-ündə 8 idir. Demək, bunun 8 ədəd yarpağı var. Almada da yarpaqlar qarşı-qarşıya düzülmüşdür. 8 ədəd yarpağı varsa, 8 ədəddə buğumu olacaq. Çünki yarpaqların sayı qədər, yarpağın birləşdiyi hissə buğum adlanır. Bunlar da növbəli düzülüb də, bu şəkildə yarpaqlar düzülmüşdür. Ona görə də yarpağın sayı qədər də ləçək mövcuddur, buğum mövcuddur. Bu da ki, Y variantına uyğun gəlir. 8 ədədidir. 140-cı sual. Qatır quyruğu, tuya və cökənin bərabər sayda demək. Deyir ki, dişi qamətləri mayalanmışdır. Mayalanmada iştirak edən erkək qamətlərin neçə faizi tuya bitkisinin payına düşür? Demək, qatır quyruğunun mayalanmasında qatır quyruğu artıq bilirik, qıcırlar, qatır quyruğular. Bir spermatozoid bir yumurta hüceyrəni mayalayır. Burada bir, tuya çılpaq toxumludur, bir sperm mayalayır. Cökədir, nəticədə iki erkək hüceyrə mayalanmada, iki qat mayalanma gedir. Nəticədə dörd hüceyrə mayalanmada iştirak edir. Neçə faiz tuyanındır? Tuyanın, görürük ki, 4 ədəd spermin içində 1 ədəd tuyadır. Ona görə 1 bölünsün 4, bu da vurulsun 100-ə. 100-ə vurduqda bizə 25% verir. Bu da ki, D variantı edir burada. İzlədiyiniz üçün təşəkkür edirəm. Bugünləri biraz müəyyən səbəblərə görə az video yerləşdirdim. Gərək üzrlü hesab edəsiniz. İnşallah sabahları davamı olacaq. Təşəkkür edirəm.